Salam, hər vaxtınız xeyir dəyərli izləyicilərimiz. Sağlamlıq verilişi efirdədir. Aparıcınız mən, cərrah oftalmoloq doktor Nuridə Məmmədəliyevadır. Studiyamızın bugünkü qonağı Bioloji Təbabət Klinikasının həkim terapevti Tərana xanım Zeynalovadır. Doktor, salamlayıram sizi studiyamızda, xoş gəlmisiniz. Biz bugün Tərana doktorla aşağı ətrafların varikozu mövzusunda müzakirə aparacaq. Doktor, aşağı ətrafların varikozu dedikdə məhz nə nəzərdə tutulur? Yəni varikoz xəstəliyi ümumilikdə nə deməkdir? Varikoz xəstəliyindən danışmamışdan öncə ümumiyyətlə venoz qan damar şəbəkəsindən bir qədər məlumat verim. Çünki varikoz xəstəliyi bu şəbəkəyə aiddir, venoz qan damar şəbəkəsinə. Yəni ümumiyyətlə insan orqanizmində iki cür damar şəbəkəsi vardır. Arterial qan damar şəbəkəsi və venoz qan damar şəbəkəsi. Arterial qan damar şəbəkəsi oksigenlə, qidalı maddələrlə zəngin olan qanı toxumaları eləcə də ətraflara paylayır. Venoz qan damar şəbəkəsi isə mübadilə nəticəsində yaranan venoz qanı, yəni çirkli qanı ətraflardan və toxumalardan yığır. Bu venoz qan damar şəbəkəsi özü də iki hissəsi vardır. Burada yuxarı boş vena var, hansı ki qanı başdan, boyundan və ətraflardan yığır. Və aşağı boş vena, hansı ki qanı qarın boşluğundan, döş boşluğundan və aşağı tərəflərdən yığır. Və bu iki boş vena ürəyin sağ hissəsinə qayıdır, oradan da ağciyər arteriyasından ağciyərə gedir ki, oksigenlə zənginləşsin. Yəni bu belə bir mübadilə prosesidir, insan doğulandan ömrünün axırına kimi davam edir. Varikoz xəstəliyi nədir? Varikoz xəstəliyi damarların, vena damarlarının genəlməsidir. Yəni bu həm uzununa, eninə, hissəvi, qeyri-bərabər genələ bilər. Ümumiyyətlə, aşağı tərəflərin damarları üç cürdür. Səthi damarlar, bunları biz görə bilərik. Varikoz genəlmə olduqda biz artıq bunları görə bilərik. Dərin venalar, hansılar ki, əzərlərin arasında və əzərlərin içində yerləşir və bu iki venanı, yəni səthi və dərin venanı birləşdirən kommunikant venalar deyilir buna. Və bunların arasında ən başlıcası qapaqlar mövcuddur. Qapaqların da funksiyası nədir? Qapaqlar normada aşağıdan yuxarı, qan aşağıdan yuxarı getdikdə bağlanmalıdır ki, qan geriyə qayıtmasın. Əgər varikoz genəlmiş damardırsa, bu zaman qapaqlar bir-birinə çatmayacaq və qan axını pozulacaq. Qan yuxarıdan aşağı qayıdacaq, qan dövranında durğunluq yaranacaq və beləliklə qanın laxta limitləri damarın divarına çökməyə başlayacaq. Bu da öz növbəsində tromboflebitlərə, trombozlara, trofik dəyişikliklərə, eləcə də trofik xoralara kimi gətirib çıxarda bilir. Demək ki, qapaq çatmamazlığı əlavə olaraq damarlarda genəlməyə də səbəb olur. Bu da ikincili olaraq təkrar durğunluq yaradır və prosesin daha da dərinləşməsinə səbəb olur. Hansı insanlarda, yəni aşağı ətrafların varikoz xəstəliyi daha tez yəni meydana, yəni sizə müraciət edən pasiyentlərdə hansı yaş qrupuna daxil insanlarda daha çox yəni buna siz təsadüf edirsiniz və ümumiyyətlə bu prosesin getməsi üçün, yəni bu xəstəliyin yaranması üçün risk faktorları hansılardır? Deməli, ümumiyyətlə, varikoz xəstəliyinin yaranması üçün bir sıra faktorlar olmalıdır. Ya burada damarın tonusu, elastikliyi itməlidir, ya qapaq çatmamazlığı olmalıdır, ya da ki, vena damarlarına təzyiq artmalıdır. Bunların özünün də səbəbləri çoxdur, yəni anadan gəlmə və qazanılma səbəbləri ola bilər. Tonusun, elastikliyin itməsi ümumiyyətlə, ümumi orqanizmin birləşdirici toxumanın zəifliyindən irəli gəlir. Əgər qazanılma deyiliksə, burada ya hər hansı bir infeksiyadan sonra və yaxud damarın sinir təchizatının pozulmasından sonra, hər hansı bir hormonal preparatlardan sonra damarın tonusu elastikliyi itə bilər. Və yaxud qapaq çatmamazlığı, bu da anadan gəlmə, qazanılma ola bilər. Ya anadan gəlmə, qapaq çatışmaya bilər və yaxud hər hansı bir qapaqlar tam inkişaf etməyə bilər. Ən başlıca səbəb vena damarlarına təzyiqin artmasıdır. Bu daha çox uzun müddət ayaq üstə duran insanlarda, kök insanlarda, piylənmədən əziyyət çəkən insanlarda daha çox özünü biruzə verir. Və burada ilk növbədə səthi venalar genəlir. Çünki səthi venalar dəri altında yerləşir və əzələ dəstəyindən məhrum olur. Risk qrupuna kimlər daxildir? Daha çox ilk növbədə biz burada irsi faktor götürürük. İrsi faktor
Yəni əgər nəsildə varikozla bağlı hər hansı patologiya varsa, nahiyəsindən asılı olmayaraq ya bu babastil ola bilər və yaxud qasıq venalarında problem olduqda bu və digər formada gələcək nəsildə özünü göstərmə ehtimalı vardır. Yaş faktoru önəmlidir, çünki yaşa dolduqca damarların tonusu, elastikliyi itə bilər. Qadınlar kişilərə nisbətən 3 dəfə çox xəstələnir. Sonra peşə xəstəliyi ilə əlaqədardır. Yəni peşəsi uzun müddət ayaq üstə durmaqla əlaqədar olan insanlarda bunlar dəzgah arxasında işləyənlər, müəllimlər, dəlləklər, yəni bunlar risk qrupuna daxildirlər. Travmatik ola bilər. Yəni travmadan sonra bu belə bir pasiyentimiz də var idi, müraciət eləmişdi. 5 ilin trofi xorası ilə. Deməli, avtomobil qəzasından sonra bunun diz oynağına, diz oynağı Yelizarov aparatına salınmışdı və bir il qaldıqdan sonra bu aparatda çıxarılmışdı. Və bundan sonra varikoz xəstəliyi inkişaf ediləmişdi və bunun da fonunda trofi xoram ələ gəlmişdi. Sonra hamilə qadınlarda, kiçik çanaq orqanı xəstəliklərində, eləcə də şiş xəstəliklərində. Çəkisi ağır olan pasiyentlərdə də yəqin ki. Bəli, qarın daxilində təzyiq artır, artdığı üçün venalar sıxılır və qan aşağıdan yuxarıya gedəndə burada bir maniyə rast gəlir. Və maniyə rast gəldiyi üçün yenidən aşağı tərəflərə qayıdıb, yenidən durğunluq törədə bilir. Buna görə də bu, yəni yüksək çəkili insanlarda və qeyd elədiyiniz kimi hamilələrdə və sadaladığınız yəni peşə xəstəlikləri kimi də bunu qiymətləndirmək olar. Harda ki ayaq üstə daha çox durmağa meyilli olur pasiyentlər, o insanlarda daha tez-tez demək, rast gəlmə tezliyi var. Az hərəkətli insanlar, oturaq həyat tərzinə aldı olan insanlar, onlarda əzəllərin hərəkəti, əzəllər tənbəlləşir, bu da qanın damarlarda normal hərəkətini təmin edə bilmir. Doktor, varikoz xəstəliyi ümumiyyətlə hansı klinika əlamətlərlə özünü büruzə verir? Klinika əlamətlərinə gəldikdə burada stadiyalar var. Yəni əgər mərhələlər var. Yəni stadiyalara uyğun olaraq şikayətlər də dəyişir. Ümumiyyətlə 6 stadiyası vardır, amma ilk növbədə ilk stadiyalarda simptomlar nə ola bilər? Aşağı tərəflərdə ağrı, günün ikinci yarısına yaxın aşağı tərəflərdə yorğunluq, ağırlıq hissi, baldır əzəllərində qıc olmalar, bu daha çox gecələr olur, qaşınmalar ola bilər. Və ən maraqlısı bunlar bir qədər mövsümü xarakter daşıyır bu simptomlar. Məsəl üçün, soyuq qış aylarında bu simptomların kəskinliyi azala bilir. Əksinə, yay aylarında isti prosedurlardan sonra, isti qumda gəzdikdən sonra kəskinlik daha da artır. Bu pasiyentlər özlərini bir də oturduqda, ayaqlarını horizontal vəziyyətdə saxladıqda və yaxud hündürdə saxladıqda özlərini daha yaxşı hiss edirlər. Növbəti 6 faza bu simptomlarla yanaşı hər hansının da öz mərhələyə uyğun olaraq klinika əlamətləri var. Birinci stadiyada biz damar ulucuqlarını görə bilərik. Növbəti mərhələdə artıq gözlə görünən venaları görə bilərik. Sonra ödəmlər artıq nəzərə çarpacaq dərəcədə müşahidə edilir. Ödəmlər nədir? Qanın maye hissəsidir. Yəni, damarın keçiriciliyi artdıqca qanın maye hissəsi toxumalara çökür. Əgər bu proses davam elədikcə, yəni damarın keçiriciliyi artdıqca qanın maye hissəsi ilə bərabər artıq qanın formalı elementləri də keçə bilir toxumaya və bu artıq 4-cü stadiyaya keçid alır ki, bu da dəridə pigmentasiyalarla, venoz ekzomalarla görə bilirik. Bu zaman dərinin rəngi tünd qəhvəyi rəngi olur, quru və elastikliyi quru olur, bərk olur və minimal bir zədə artıq xoraya çevrilə bilər. 5-ci stadiya artıq anamnezində açılıb sağalan trofi xoralar və sonrakı faza sağalmayan yaralardan söhbət gedəcəkdir. Doktor, varikoz xəstəliyi ümumiyyətlə qadınlarda daha çox rast gəlinir cinsi etibarilə, yoxsa kişilərdə? Deməli, varikoz xəstəliyinin özündən çox daha çox onun fəsadları qorxuludur. Bu zaman nə baş verir? Deməli, damarın daxili qatı zədələməsi nəticəsində qanın laxta elementlərindən olan trombositlər həmin zədələnmiş nahiyə yapışır və bu zaman buradan tromb əmələ gətirir. Və bu tromb əgər damara birləşmiş vəziyyətdə olarsa, buna tromboflebit, damarın mənfəzini tıxayarsa, buna trombozlara gətirib çıxardır.
Tromboflebiti biz əlimizin altında bərkimiş, qızarmış nahiyə kimi hiss edə bilərik. Və bu fonda biz tez-tez fəsadlaşan qızıl yel xəstəliyinə rast gələ bilərik. Ən təhlükəlisi deməli, bu trombun damar divarından qoparaq ağciyər arteriyasının tromboemboliyasını əmələ gətirməsidir ki, bu da çox hallarda ölümlə nəticələnə bilər. Əlbəttə, bütün tromblar da ölümlə nəticələnmir. Yalnız buna flotasiya edən tromblar, yəni sallanan tromblar ki, bunlar bir fiksasiya nöqtəsi olur deyə, onlar rahatlıqda damar divarından qopub ağciyər arteriyasının tromboemboliyasını gətirib çıxarda bilər. Yəni əsas təhlükəli olan məqam, yəni ağciyər arteriyasına tromboemboliyası hansı ki, birbaşa ölümlə nəticələnə bilər. Digər fəsadlar da varmı doktor? Fəsadlar, bəli, ən ciddi fəsadlardan biri də trofik xoralardır. Yəni bayaq dediyim ki, əgər biz öz simptomlara fikir vermədən, yəni stadiyaları keçərək bu öz biganə qalsaq vəziyyətimizə trofik xoralara kimi gətirib çıxarda bilər. Trofik xoralar da yəni yetəri qədər müalicəsi uzun bir zaman aparan və çətinlik təşkil edən, eyni zamanda pasientin də həyat keyfiyyətini aşağı sala bilən bir xəstəlikdir təbii ki. Amputasiya qədər gətirib çıxarda bilir. Varikozla demək, artıq varikozdan əziyyət çəkən pasient sizə müraciət edirsə, ilkin olaraq hansı müayinələri tövsiyə edirsiniz? Müayinələrdə gəldikdə biz xəstənin şikayətlərini dinləyirik, anamnez topluyuruq, klinik baxış keçirdikdən sonra müvafiq analizləri göndəririk. Laborator müayinələrdən ən önəmlisi qanın kavulogrammasıdır, yəni laxtalanma göstəriciləri və D-dimer deyilən bir göstəricidir ki, bu da qanın tromb əmələ gəlmə meyilindən xəbər verir. İnstrumental müayinə metodlarından onlar müxtəlifdir. Ultrasəs Doppler müayinəsi, kontrast venografiya, pletizmografiya, dupleks qan müraciət olunur. Bu da individual olaraq xəstənin şikayətlərinə uyğun olaraq təyin olunur. Ən belə standart sayılan ultrasəs Doppler müayinəsidir. Çünki bu bizə həm damarların diametral ölçüsünün barəsində, qanın istiqaməti, sürəti barəsində, qapaqların vəziyyəti barəsində, tromboflebitlərin və trombozların olmaması barəsində bizə geniş məlumat verir. Bir də bizim müalicələrimizdə, yəni bioloji təbabətlə aparılan müalicələrdə bir müayinə metodu var ki, qanın qaranlıq sahəli mikroskopiyasıdır. Bu çox unikal bir metoddur. Yəni hətta laborator müayinə metodlarının bizə verə bilmədiyi orqanizmdə gedən gizli proseslər barəsində hüceyrə səviyyəsində bizə məlumat verir. Onu da qeyd etmək istəyirəm ki, qanın qaranlıq sahəli mikroskopiyası yalnız bioloji təbabət klinikasında və onun rayonlarda olan filiallarında, yəni Masallı bioloji təbabət klinikasında, Göyçə bioloji təbabət klinikasında və eyni zamanda Sumqayıt bioloji təbabət klinikasında həyata keçirilir. İstərdim qaranlıq sahəli mikroskopiya haqqında daha geniş məlumat verəsiniz, doktor. Sizin işinizə nə kimi bir dəstəyi var? Yenə qeyd elədiyim kimi, biz xəstəliyi yox, xəstəni müalicə etdiyimiz üçün orqanizmdə baş verən bütün dəyişikliklər bizim üçün önəmlidir. Burada ilk növbədə deməli, qanın oksigenlə, su ilə, dəmirlə zənginləşmə dərəcəsini bizə göstərə bilər. Bu da bizdə xəstədə qan azlığı barəsində, xronik hipoksiya barəsində bizə məlumat verə bilər. Yenə də trombositlərin qanın laxtalanma sistemindən bizə xəbər verə bilər. Ümumiyyətlə, immun sistemin funksional vəziyyətindən xəbər verə bilər. Orqanizmin bakteriyalarla, viruslar yüklənməsindən, həzm sistemi orqanlarının vəziyyətindən, öç xarici yollar və mədəaltı vəzinin fəaliyyətindən, həmçinin bağırsaq divarının keçiriciliyindən, yəni əgər bağırsağın keçiriciliyi yüksəkdirsə, bunu biz qaranlıq sahəli mikroskopiyada natamam parçalanma məhsulu kimi, yəni qida kilomikronları şəklində görə bilərik. Yəni bunu biz qaranlıq sahədə
görmək yəni hansı ki digər instrumental yəni müayinə metodları ilə aşkar olunma və yaxud digər instrumental müayinə metodları norma göstərdiyi halda siz görürsünüz ki, xəstəliyin klinikası bir qədər fərqli keçir. Bu zaman qaranlıq sahəli mikroskopiya həqiqətən də əvəz olunmaz bir müayinə metodudur və gizli qalan, hansı ki normalda bizə yəni analizlər vasitəsilə aşkar olmur, gizli qalan yəni xəstəliyin digər istiqamətlərini də göstərir və buna görə də xəstəliyi yəni doğru yönəltmək, müalicəsini doğru yönəltmək, onu doğru istiqamətləndirmək mümkün olur. Doktor, istəyərdim aşağı ətrafların varikoz xəstəliyinin biotənzimləyici terapiya vasitəsi ilə müalicəsindən danışasınız. Ümumiyyətlə, yəni aşağı ətrafların varikoz xəstəliyi nə cür müalicə olunur, hansı müalicə metodları var və biotənzimləyici terapiyanın bu müalicə metodları içində özəlliyi nədir, xüsusi yeri nədir? Deməli, biz akademik təbabətdə xüsusi dərman preparatları var ki, istifadə edirik. Venatoniklardır, ağrı kəsicilərdir, qandurulucularıdır. Bunlar hamısı müəyyən müddətdən sonra artıq verilən müalicələrə cavab vermir və fəsadları ortaya çıxa bilir. Ona görə bu anda bioloji təbabət öz sözünü deyə bilir. Biz burada ilk növbədə orqanizmin drenaj detoksikasiyasını aparırıq. Yəni xəstəliyi törədən ekzoendotoksinlərin orqanizmdən xaric edilməsi. Bunu biz həm venaya damcı üsulu ilə xüsusi preparatların yeridilməsi ilə əldə edə bilərik və yaxud damcı şəklində tablet formasında pasientlərə təyin edə bilərik. Homeosinyatriya metodu var ki, hansı ki bioloji aktiv nöqtələrə xüsusi bioloji preparatların yedirməsi ilə qanın dövranın yaxşılaşmasına və damarın tonusunun elastikliyinin artmasına nail olmuş oluruq. Dəstəkləyici müalicə kimi bizim üçün azon terapiya çox önəmlidir. Azon terapiya necə aparılır? Yəni venaya azon pasientin qanı ilə qarışdırılır və damcı üsulu ilə damara yeridilir. Bu zaman azon atomar oksigenə və oksigen molekuluna parçalanır. Oksigen molekulu eritrositlərlə birləşərək hüceyrələrə oksigen verir. Atomar oksigen isə sərbəst radikalları, yəni mübadilə nəticəsində yaranan toksinləri zərərsizləşdirir. Və beləliklə biz xronik xəstəliklərdə hüceyrələrə enerji veririk, qan dövranını tənzimləyirik, qanı təmizləyirik və iltihab əleyhinə təsir göstərə bilirik. Varikoz xəstəliyində ən önəmli anlardan biri elastik bintlərin, trikotajların istifadə olunmasıdır. Bu bizdə nəyə kömək eləyir? Damarın diametrinin ölçüsünün azalmasından, dərin venalarda qanın axma sürətinin artmasından, əzələ işini stimulə edir, effektivliyini stimulə edir. Və beləliklə biz aşağı tərəflərdə ödəmi durğunluğu qaldırmış oluruq. Doktor, hansı hallarda bəs varikoz xəstəliyinə əməliyyat göstərişi olur artıq? Bəli, xəstələrə lazeroterapiyalar, skeletterapiyalar da təklif olunur. Bəli, ciddi hallarda biz buna müraciət etməliyik. Amma təəssüf ki, pasientlarımız daha çox estetik görünüşə deməli, daha çox üstün önəm verirlər və düşünürlər ki, bu prosedurdan sonra artıq qurtulmuş olacaqlar bu vəziyyətdən. Amma ki, bu belə deyil, çünki hər bir çıxarılmış, yandırılmış yəni damar, o damarın yükünü digər damar artıq öz üzərinə götürür və daha da vəziyyəti ağırlaşdırılmış olur. Və buna görə biz hər bir halda müalicələrə üstünlük verməliyik ki, fəsadlarla üzləşməsin. Osteopatiya haqqında məlumat verim. Deməli, inteqrativ təbabətin əsas sahələrindən biridir. Orqanizmin fizioloji, anatomik, mexaniki tamlığını təmin edir. Osteopat həkim yenə də bəzi tibb avadanlıqların təyin edə bilmədiyi dəyişiklikləri, əzələ bağların gərginliyini, daxili orqanlarda ritm pozulmalarını hiss edə bilir və bunları hiss etməklə bu gərginliyi aradan qaldırır
və iltihabı zəiflədə bilir. Və beləliklə, orqanizmdə özünü tənzimləmə, özünü müdafiə mexanizmlərini işə salaraq müalicə effekti əldə edir. Biz venoz durğunluqda necə kömək edə bilərik? Bilirik ki, yəni bir sıra faktorlar vardır. Venoz qanın normal axını üçün bu diafraqma, misal üçün normal hərəkət eləməlidir. Diafraqma nədir? Qarın boşluğunu döş boşluqdan ayıran enli əzələdir. Bunu təsir eləyən bir sıra məsələlər vardır. Bunun hərəkətini pozan, yəni ağciyər xəstəlikləri, pillənmələr. Osteopat həkim digər səbəbi də aradan tapıb aradan qaldıra bilər. Bildiyimiz kimi yəni diafraqma özü onurğanın döş bel nahiyəsində yerləşməsinə baxmayaraq onun innervasiyası boyun fəqərələrindən gəlir və əgər boyun fəqərələrində hər hansı bir patologiya varsa, diafraqmada öz hərəkətində məhdudlaşma olacaqdır. Və beləliklə biz venoz durğunluğu boyun fəqərələrində olan patologiyanı aradan qaldırmaqla həll etmiş oluruq. Və yaxud da baldır nahiyədə iki cür sümük vardır, qamış incik sümüyü. Bunların arasında membranlı zar adlanan törəmə vardır. Bunun funksiyası nədir? Deməli, biz gəzdikdə qanı qova bilir, qanı qovur biz gəzdikcə. Və bu membranlı zar yerini dəyişə bilir. Əgər incik sümüyü aşağı yerini dəyişirsə, içəri fırlanırsa, bayra fırlanırsa, incik sümüyü də yerini dəyişir və özünlə bərabər membranlı zarı da yerini dəyişə bilir. Yəni, əgər incik sümüyü bayra fırlanıbsa, membranlı zar da dartılacaq, yeriləcək və biz bu membranlı zar öz funksiyasını yerinə yetirə bilməyəcək və səti dəri venalar arasında əlaqə pozulacaqdır və biz bunu artıq simptomlarla görəcəyik. Əlaqəli şəkildə görəcəksiniz. Doktor, çox təşəkkür edirəm sizə verdiyiniz məlumatlar üçün. Bir daha xatırlatmaq istəyirəm ki, studiyamızın bugünkü qonağı Bioloji Təbabət Klinikasının həkim terapevti Təranə xanım Zeynalova idi və biz bugün aşağı ətrafların varikozları mövzusunda müzakirə apardıq. Onu da qeyd etmək istəyirəm ki, doktorumuz hər həftənin 2-ci və 5-ci günləri Masallı Bioloji Təbabət Klinikasında pasient qəbulu keçirir. Bakı Bioloji Təbabət Klinikasında isə qəbul günləri həftənin 1-ci, 3-cü və 5-ci günləridir. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub bildiriş bölməsini aktivləşdirin.